Avropa Liqasındakı yeganə təmsilçimiz Ağdamın Qarabağ klubu bu axşam çətin oyuna çıxacaq. Rəqib London klubu Tottenhamdir. Qarabağ Tottenhamlə sadəcə 3-cü dəfə qarşılaşır. Əvvəlki 2 oyunda İngiltərənin adlı sanlı klubu gözlənildiyi kimi qələbəni bayram edib. Rəqib sürətli, dinamik oyuna üstünlük verir. Bu dəfəki görüşdə də komandamızı çətin sınaq gözləyir. Klubların büdcəsinə nəzər salsaq, London klubunun dəyəri Qarabağdan 38 dəfə çoxdur. Tottenhamda top qovan futbolçuların qiyməti ümumilikdə 768 milyon avrodur. Qarabağda isə bu rəqəm 20 milyon avroya bərabərdir. Bu isə kifayət qədər böyük rəqəmdir. Oyundan öncə keçirilən mətbuat konfransında komandamızın baş məşqçisi Qurban Qurbanov ehtiyatlı danışıb. Dünyanın ən güclü çempionatının çempionatında iştirak edən bir komandaya qarşı oynayacaq. Hansı ki, həmişə liderlər sırasında olub. Böyük bir təcrübədir bizim üçün. Bugünkü futbol daha dinamik, daha sürətlidir və əlaxüsus da yeni baş məşqçiləri gələndən sonra yəni bəlkə də Premier Liqanın ən sürətli, presi gələn komandalarından biridir. Tam fərqli bir komandadır. Meçdan fərqli bir oyun fəlsəfəsi var. Qeyd edək ki, London klubu oyuna itkilərlə çıxacaq. Romero ilə Richarlison axşamki görüşdə zədə səbəbindən oyunu buraxacaq. Tottenham Qarabağ görüşünün start fiti saat 23-də səslənəcək.